Salamlar, bugünkü mövzumuz gecikmiş kosmetika xonçam barəsində olacaq. Gecikməyə səbəbi isə çox araşdırmağım oldu və qərarımı bu məhsuldan yana verdim. Bunu Amazondan sifariş elədik. Çox gözəl paketləyiblər. Məhsulların heç biri açılmayıb və çox səliqəli halda gəldi. Məncə gənc xanımları üçün və xonça üçün bu çox ideal seçimdir. Əgər istəsəniz tək-tək bu məhsulların bəzilərini əldə edə bilərsiniz. Bu dəstin içində hər şey varmı? Xeyr, hər şey yoxdur. Lakin məni qane edir və bunun bir sıra səbəbləri var. Birincisi kiçik ölçüdə olması, çünki makiyaj etməyi çox sevmirəm. İkincisi keyfiyyətli olması. Makiyaj etməyi çox sevməsəm də məhsulların keyfiyyətinə çox önəm verirəm. Üçüncü kiçik bir çantasının olması. Makiyaj vasitələrinizi içinə yığıb istədiyiniz məkana, ölkə xaricinə apara bilərsiniz. İndi isə keçək çantanın içindəki məhsullara. Bunun sonda nə olduğunu göstərəcəyəm. İlk olaraq tenlərdən başlayaq. Estee Lauder Nudes. Fikrimcə bunu gündəlik işə gedərkən istifadə etmək gözəl olar. İkinci ten paleti Estee Lauder Glam. Bu isə adından göründüyü kimi göz qamaşdırıcı ten paletidir. Bunu ziyafətlərə, daha tünd makiyaj tələb olunan yerlərə istifadə edə bilərsiniz. Üçüncü məhsul isə bronzer və ənlikdir. Estee Lauder Glow. 4 ədəd dodaq boyası var. Birinci dodaq boyası. Nömrə 107. İkinci dodaq boyası. Nömrə 115. Üçüncü dodaq boyası. Nömrə 340. Sonuncu dodaq boyası. Nömrə 184. Bu isə Estee Lauder'un həcm verən tuşudur. Bu tuşdan istifadə etmədiyimə görə heç bir fikrim yoxdur. Növbəti videoda sizə özümün sınadığım məhsulları göstərəcəyəm və əlbəttə ki, sevdiyim tuş haqqında da məlumat verəcəyəm. Bunun isə başlığı belədir. Bu isə göz makiyajı təmizləyicisidir. Estee Lauder'un gecə serumu. Üzü qidalandırır, rəng tonunu bərabərləşdirir, mimiki qırışları açır. Gözaltı krem. Gözaltı torba, qara və şişkinlikləri aradan qaldırır. Və son məhsul nəmləndirici krem. Bu gördüyünüz kağızda 2 fərqli tonlarda edilmiş makiyajı və baxım məhsullarından necə istifadə olunması yazılıb. Sizə maraqlı olan, görmək istədiyiniz hər hansı bir mövzu varsa, şərh bölməsində bildirin. İstəkləri nəzərə alıb video çəkdikdə həm sizə öyrədirəm, həm də bilmədiyim bir şey varsa özüm də öyrənmiş oluram. Və bu mənə çox xoş təsir bağışlayır. Ümid edirəm ki, bu video sizin üçün maraqlı oldu. Əgər bəyəndinizsə, like etməyi və kanalıma abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.